Bütün maçlar
gün görüşte ve hem Ruslan hem Vukar bütün oyuncu olduğuna göre olarak oynama lazımız olan aynı akımlarca olarak oynama istedim. Hem de birinin başı maçını dünən görüşü verdi işte. Başı maçta olalım oynamalarını istedim. Rəhbərlə görüşüb, dostçasını ayrıldım, oğullar ağzında yenə bir bildi oyuncular olduğuna görə biz də hükümdə gedib özləyə, elədirsə, Onlar hükümdə vaqif kimi, yəni icarəyə verəsiz, hansısa komandaya verə, yanlarda dövdə. Biz necə, belə komandalara başlamaq icarəsiz və istəmir, onlar görə biz də qarşılamaq istəmək. Ama bir şey deyim ki, yəni ki, həqiqətən bu çox əziyyət çəkmişdi, bu komandanı toparlamaqda, bu komandanı toplamaqda çox əziyyətlər çəkmişdi. Yəni, yaxşı kollektivimiz var idi. Yaxşı legionerlərimiz də var idi, yeni futbolçulardan ibarət bir kollektivimiz var idi. Yaxşı da oyunu maaş etdirə bilən bir kollektivimiz var idi. Biz inanırdıq. Mən də çox istəyirdim ki, həmin o kollektivlə, həmin o heyətlə günüş oynasın. Çox istəyirdim bunu. Bizim bütün futbolçular da mən də çox istəyirdim ki. Onda görərdik ki, məsələn, biraz tərifləmək olmasa, onda həmin o Xəzər Lənkəran komandasının büyük oyunda məsələn görə bilərdi. Yəni ki, o şəhər çox istəyirdi ki, büyük oyunda hamı bir yerdə oynasınlar. Əfsuslar olsun ki, alınmaq.